Keçən söhbətlərdə cümə xütbəsinin ikinci xütbəsində, cümə namazının ikinci xütbəsində dua haqqında danışırdıq. Yəni Quran duaları, Quranda gələn duaları tərcümə edirik və qısa izah veririk. Quran duaları mövzusunu davam etdiririk və müqəddimə olaraq duanın dilinə işarə eləmək istəyirəm. Biz dualarımıza diqqət eləsək görərik ki, dualarımız rəsmi dildə deyil bizim. Biz elmi dildə dua eləmirik. Dualarımız daha çox səmimi və sadə dildədir. Bu, duanın önəmli xüsusiyyətidir. Duanın dili şeir dilinə oxşayır, elmi əsər dilindən daha çox. Amma fərqi budur ki, arxasında elmi həqiqətlər gizlənən, dərin hikmətlər olan şeirə bənzəyir. Duanın dili belə bir dildir. Dua elmi dildə olmur. Amma duanın arxasında elmi və fəlsəfi həqiqətlər gizlənir. Niyə biz müxtəlif sözlər və ifadələrlə hisslərimizi ifadə eləməliyik? Müxtəlif şəkillərdə hisslərimizi ifadə eləməliyik? Məsələn, bir cümlə deyərik ki, ilahi bizi hidayət elə məsələn. Bu hidayətin içində bağışlanmaq da var, bu hidayətin içində əzabdan qurtarmaq da var və s. və s. Niyə görə məsələn, müxtəlif şəkillərdə dua eləmək, Quran bizə müxtəlif növbənöv dualar təqdim eləyir ki, bu şəkildə də eləyə bilərsiniz, bu şəkildə də eləyə bilərsiniz. Niyə görə? Bunlar onu çatdırır ki, dua müxtəsər danışıq deyil. Məsələn, bəzi yerlərdə var ki, qısa danışmaq daha məqbuldur, xoşa gələndir. Yəni, sözün var, qısa konkret denən qutar. Oradan başlayır, gəlir, hərdən olur, bir dənə söz deyəcək, bütün həyatını danışır ki, axırda sözü desin. Biz də otururuq, məcbur oluruq qulaq asaq. Qulaq asmasını deyəcək, buna bax da, məsələn, sözümü kəsdi. Axı, sən indi bu sözün var, konkret sözü, sual da verəndə, hərdən bu bir qardaş kimi deyirəm ki, məsələn, bir sualı verəcək, bir saat danışır, gəlsin o suala çıxsın. Hər adamla mən indi, məsələn, bir saat danışsam, söhbət yorulmaqdan getmir, vaxtım çatmaz da buna məsələn, mən özümdən danışıram, elə bir-birimizə də. Yaxşı olar ki, insanlar ədəb, ərkandan qısa, konkret fikirlərini ifadə eləsinlər. Amma dua istisnadır. Dua qısa, konkret, yığcam şəkildə deyilmək şərt deyil duada. Əksinə, dua biraz müfəssəl olması yaxşıdır. Biraz geniş olması yaxşıdır. Çünki insan fürsət axtarır Allahla danışmağa. Allahın da səbri kifayət qədər deyir, danış, mənim xoşum gəlir. Sən bəzən lap haşiyədən çıxsan da kənara, eybi yoxdur, danış, əsas mənimlə danış. Mənimlə danış. Oradan gətir sözü, buradan gətir sözü. Burada çox bəyənilən bir şeydir. Duanın forması belə olmalıdır. Müxtəliflik və uzun olsa yaxşıdır. Uzun nə mənadır? Yəni öz halva müvafiq, səni yormamaq şərti ilə uzun olsa yaxşıdır. Görürsən ki, duada bir hacəti fərqli şəkillərdə deyir. Məsələn, Əli əleyhissalam Kumeyldə desin ki, ilahi bağışla günahlarımı. Deyir ki, Allahümmə ğfirliyyəz-zunubəlləti tunzilul bəla. İlahi, mənim o günahlarımı bağışla ki, bəlaları nazil eləyir. Allahümmə ğfirliyyəz-zunubəlləti təhdikul isam. İsmət pərdələrini yıxan, yırtan dualarımı qəbul elə. Günahlarımı bağışla. Məsələn, bu günahın bir növü. Allahümmə ğfirliyyəz-zunubəlləti təhbisud dua. Dualarımı həbs edən günahlarımı bağışla. Axırda deyir, ilahi, bütün günahlarımı bağışla. Deyə bilərsən, bir dəfə deyən ki, məni bağışla. Yox, bu münacatın ləzzətidir. Adam bir şeyi müxtəlif formalarda Allaha deyir, Allahın da xoşu gəlir. Duanı bu şəkildə eləməkdən. Bu həm də onu göstərir ki, adam duaya önəm verir. Dua nədir? Allahla danışmaq. Sənin üçün önəmlidir deyə ayrılmaq istəmirsən. Bəhanədir hacətlərin ki, onunla danışasan. Hacətləri bir bu şəkildə deyirsən, bir fərqli şəkildə deyirsən. Bu, duanın, belə deyək də, ədəbləridir eyni zamanda. Biz necə istəyirik və nə istəyirik, bu çox mühüm məsələ. Bizim şəxsiyyətimizin güzgüsüdür bu. Bunu çox demişik də sizə. Adamın şəxsiyyətinə necə qiymət vermək olar? Neçə cür? Biri də budur ki, görün bu necə istəyir Allahdan və nə istəyir? Vəssalam. Bunu bilsən, biləcəm bu kimdir. Özümə də qiymət verən də budur. Dildə dediyim yox, ürəyim nə istəyir və necə ifadə edirəm istəyimi? Hansı şəkildə ifadə edirəm? Bu çox önəmlidir. Dua bunu göstərir. Və insan üçün bir hacət önəmli olsa, onu 10 şəkildə deyər. Hacət önəmsiz olsa, deyər keçər üstündən. Quran bizə müxtəlif dualar öyrədir. Mən bu bəhsi Ramazan ayından başladım. Rabbənalar var da Quranda, Rabbəna ilə başlayan dualar. Bunları tərcümə edirik. Müxtəlif dualardır. Bizə növbənöv dualar təqdim edir. Niçin? Çünki ruhumuzun müxtəlif halları var.
Ruhumuzun müxtəlif halları var. Gah bizdə ümid halı olur, gah qorxu halı olur. Gah əzəmətini görürük, gah rəhmətinə ümid edirik. Həmişə eyni tərzdə dua ruhu yorur. Necə yemək növbə-növ olmalıdır? Hər gün eyni yeməyi yeməzlər. Dua da fərqli-fərqli olmalıdır. Ruhun hallarına uyğun şəkildə dua eləməliyik. Ruhun halı necədir? İndi daha çox rəhmətdən danışırsan. İndi ehtiyacın var daha çox əzabdan danışasan. Bunlar hamısı dualarda müxtəlif şəkildə göstərir. Bəzən əzəmət təcəssüm olunur, bəzən rəhmət təcəssüm olunur. İştahasına uyğun şəkildə insan necə yemək seçir, duaları da Allah bizə Quranda təqdim edir. Deyir, ruhunuzun iştahına uyğun seçin. Hansını istəyirsiniz, onu seçin. Yoxsa biz yorularıq. Dua ibadət də olsa eyni dua bizi yorar. Həmişə eyni şeyləri avtomatik təkrar eləmək duadan bizi, belə deyək də, soyudar, yorar bizi. Qəlb müxtəliflik istəyir. Ona görə də dualar da müxtəlifdir. Hər dəfə fərqli hisslə gedək Allahın qapısına. Həqiqət eyni ola bilər, amma fərqli dillərdə onu ifadə eləyək. Fərqli yöndən yanaşaq. Mən bunun müqəddiməni dedim, bir duanı tərcümə edirəm sizin üçün. Maidə surəsi 83-cü ayədir. Bu duanı tərcümə edirəm. Və in sami'u ma unzilə ilə'r-rasul tərə a'yunəhum təfizu minəd-dəmi' mimma arafu minəl-haqq yəquluna rabbana amennə fəktubna ma'aş-şahidin. Deyir ki, elə ki eşidirlər peyğəmbərə nazil olanı. Gözəl. Allaha gör nə qədər bu hal dəyərlidir ki, Allah vəsf eləyir bunların halını, möminlərin halını. Deyir elə ki eşidirlər Allaha nazil olanı eşitdikləri zaman gözləri yaşla dolur. Gözlərindən yaş axır. Tərə a'yunəhum təfizu minəd-dəmi'. Görərsən, gözlərinə baxsan, görsən gözlərindən yaş süzülür. Allah belə deyim, tablo yaradır. Bunların tablosunu. Gör nə qədər bunların halından xoşu gəlir. Bu göz yaşı niyə görə axır? Cümlə Qurana izah verəndə adam heyrətlənir Quranın gözəlliyi qarşısında. Bu göz yaşı nədən axır? Mimma arafu minəl-haqq. Mərifət göz yaşıdır. Bunlar haqdan anladıqları səbəbindən ağlayırlar. Bu göz yaşı mərifətin nəticəsidir. Niyə görə bugün hissi elmə qarşı qoyurlar, mən bilmirəm. Səviyyəli adam ağlamır. Bu səviyyəlidir, gəzir. Amma avam adam getsin ağlasın. Xeyr, Quran deyir ki, göz yaşı mərifətin nəticəsidir. Bir mərifət ki, qəlbin incəliyinə səbəb olmur o mərifətin. Cil-cil kitab oxu, mənası nədir? Qəlbin riqqətə gəlməsi, gözdən yaş axması pis şeydir, xeyr. Həyatın gözəlliklərindəndir. Həyatın, praktiki həyatın. Göz yaşı axıdan adamların həyatının keyfiyyətinə bax, ləzzətinə bax, quru adamların həyatına bax. Görün hansının, axirətin demirəm, yenə də deyirəm, dünyadakı həyatının keyfiyyətinə bax. Göz yaşı axıdan adamların mənəvi halına bax, qəlbinin incəliyinə bax, həyatdan aldığı zövqə bax, axıtmayan insanlara, daş qəlblərə bax. Elm, mərifət, emosiyaya, hissə qarşı qoyulub günümüzdə. Və bir də ki, bir qəmə qarşı bir xof var insanlarda. Bunlar ikisi də yanlışdır. İnsan bildikcə daha çox incəlir və gözündən yaş axır. Göz yaşı, bilirsiniz, ancaq ehtiyacdan doğmur. Hansı ehtiyacdan? Hacətdən. Biz elə bilirik ki, məsələn, problemim var. Gedim ağlayayım. Göz yaşı bunda bizim dərdimizə də. Yox, buyurur ki, mimma arafu minəl-haqq. Mərifətin nəticəsində, biliyin nəticəsində təvazökarlıq yaranır, gözündən yaş axır. Bu göz yaşı çox dəyərlidir. Bir göz yaşı ki, onun qaynağı mərifətdir, elmdir, bilidir, bilgidir. Yəquluna deyirlər bu halla, Rabbena amennə fəktubna ma'aş-şahidin. İlahi, biz iman gətirdik bu sözlərə. Biz iman gətirdik və bizi şahidlərlə bircə yaz. Yəni, şəhadət verənlərlə bircə yaz. Dalıca onların halını ifadə edir. Deyirlər, və mə lənə lə nu'min billəh və mə cəənə minəl-haqq və nətmə'u ən yudxilənə Rabbuna mə'əl qavməs salihin. Deyir, bizə nə olub ki, biz buna iman gətirməyək, Allaha iman gətirməyək və haqdan bizə nazil olana iman gətirməyək və bizə nə olub ki, bizim ürəyimizdə istək yaranmasın, salihlərlə bir yerdə olmaq istəyi. Axırda gəlir, hara çıxır, haqqı tanı, haqq əhlini tanıyasan. Haqqı tanı, haqq əhlini tanıyasan. İnsan haqqı tanıyırsa, haqqın əhlini də tanıyır. Deyir, məni salihlərə qovuşdur. Axırı budur duanın. Bir adam danışır, ədalət, dəyər, filan danışır. İstəyirsən yoxlayasan, ədalətə nə qədər bağlıdır? Deyirsən, deyən bir dəqiqə. Ədalətdə adamı çağır,
ədalətli adam Əli gəlsin deyansın. Əlini sevirsə ədaləti sevir. Başladı belə göz qaş eləməyə, ağız büzməyə, yalan da danışdığımız. Bir testdir də bu, Allahın testidir. Dəyərlərə bağlılığı necə bilmək olar? Bir adam dəyərə nə qədər bağlıdır? Dəyərli adama nə qədər bağlıdır, dəyərə o qədər bağlıdır. Dəyərə bağlılığı bizə göstərən güzgü dəyərli adama bağlılıqdır. Ona görə deyir, ihdinəs sıratal müstəqim mücərrəddir. Bizi düz yola yönəlt. Mücərrəd anlayışdır. Düz yol nədir? Sıratəl-ləzīnə ən'amtə əleyhim. Neymət verdiyin kəslərin yoluna. Bir adamın dəyərə bağlılığının, bir daha deyirəm, meyarı dəyərli adama verdiyi önəm qədərdir. İndi günümüzdə də. Dəyərli adama ehtiram göstərirsə, dəyərə bağlıdır. Yox, dəyərdən danışırsa, dəyərli adamı saymırsa və yaxud dəyərli adama qarşı təkəbbür göstərirsə, bu dəyərə də bağlı deyil, danışdığı da boş-boş sözlərdir. Ona görə Quranda hər zaman dəyərdən danışanda axırı budur ki, bizi salihlərə qovuşdur. Haqqı bildiyi, dərhal haqq əhlini tanıyıram və haqq əhlini tanıyandan sonra onun qarşısında təvazökarlıq eləyirəm. Hər haqdan danışan haqqa bağlı adam deyil. Hər insan haqları haqqında, ədalət haqqında, bərabərlik haqqında danışan bu dəyərlərə bağlı deyil. Bunun ən gözəl yolu dəyərli insanlara Allah bəşəriyyətə təqdim eləyir. Deyir, görüm nə qədər səmimisən, ədalətə bağlılığın. Ədalətə bağlı olan ədalətdə əliyə qılınc çəkir. Zahirən ədalət deyir. Orada bilinir ki, sən ədalətə nə qədər bağlısan, sən mənəviyyata nə qədər bağlısan. Bu, insanların meyarıdır və bəzi sahabələr də belə idi. Haqqı tanıdılar, məsələn, Salman kimi gəldi, çatdı, minna əhləl beyt oldu. Dedi ki, sən də daxil ol, sən də biz əhli beytdənsən. Əhli beyti tanıdı, ona bağlandı deyə onlarla birgə oldu və Quranın dualarında da bunu öyrədir ki, bizi salihlərlə birlikdə elə. Hər bir duanın axırı gəlib salihlərə bağlanmasa, o duanın dəyəri də yoxdur. Allah bizi haqqa və haqq əhlinə bağlı olan insanlardan qərar versin inşallah.